Fatiha surəsi Məkkədən nazil olmuş və 7 ayədi. Başlayan və mərhəban Allahın adı ilə. Həmd alamələrin rəbb-i olan Allah'a məxsusdur. O başlayan ve mehribandı. Kıyamet gününün sahibidir. Biz yalnız sene ibadet ederiz. Ve yalnız senden kömek dileyiriz. Bizi doğru yola hidayet et. Nimet verdiğin keslerin yoluna. qəzəbə düşər olmuşların və haqqdan azmışların yoluna yox